Məhəmməd peyğəmbər hələ 14 əsr bundan qabaq bəzi bitkilər və qidaların sirlərini açıb. Peyğəmbərin tövsiyə etdiyi tərəvəz və meyvələr bunlardır. Yeməklərin ən üstünü ət və düyüdür. Günümüzdə bir çox ailə həkimləri də gündə bir dəfə 100 qramı keçməmək şərti ilə ət yeməyin insanın protein ehtiyacını qarşıladığını qeyd edirlər. Əti əsasən soyutma halında yemək tövsiyə olunur və yalnız ətin yağsız hissələrini. Eyni zamanda bir çox qida mütəxəssisi heyvanların içalatını yeməməyi məsləhət görürlər. Çünki yüksək miqdarda toksik maddələrlə zəngin olan bu hissələr gələcəkdə damar tıxanmalarına və ürək damar xəstəliklərinə səbəb olacaqdır. Ətlə və digər yeməklərlə bir yerdə, çörəkdənsə düyü və ya qarabaşaq kimi qidalara üstünlük verməyin artıq çəki problemini aradan qaldıracağını da qeyd edirlər. Peyğəmbərimizin buyurduğu digər şəfalı qida isə quru üzüm, digər adı ilə kişmiş, ödü açar, bəlğəmi sökər, sinirləri qüvvətləndirər. Kişmişin bir çox növləri vardır və bunların hər biri insanlara olduqca faydalıdır. Xüsusilə endokrinoloji xəstəliklər zamanında kişmiş yemək tövsiyə olunur. Həzrəti Peyğəmbər buyurur, yeməkdən əvvəl qovun və qarpız yemək şəfadır. Adətən insanlar bu gilə meyvələri ya yeməkdən öncə, ya da yeməklə eyni anda qəbul edirlər. Zeytun yağı 70 dərdə dəvadır. Zeytun yağı ilə müalicə hemoroy xəstəliyi üçün faydalıdır. Yaxşı olardı ki, istər yeməklərinizdə, istərsə də salatlarınızda yalnız zeytun yağından istifadə edəsiniz. Yağ beynin ən zəruri qida vasitəsi olduğu üçün insanların, xüsusilə də az yaşlı uşaqların əqli inkişafında əhəmiyyətli rol oynayır. Bunu nəzərə alaraq, əsasən bitki tərkibli yağlara, xüsusilə zeytun yağına üstünlük verməkdə fayda vardır. Zeytun yağının həm həzmi rahatdır, həm də kənar təsirləri yoxdur. Sarımsaq 70 dərdə dəvadır. Əgər mənə mələk gəlməsəydi, əlbəttə mən də yeyərdim. Soğan sarımsaq yemək haram deyil. Lakin qoxusu getmədən məscidimizə yaxınlaşmayın. Peyğəmbər buyurub, soğan və sarımsaq xüsusilə qış aylarında xəstəliklərə qarşı olduqca faydalı qidadır. Ən azı həftədə 3 dəfə sarımsağı yeməklə birlikdə çiy halda qəbul etmək sizi xəstəliklərə qarşı qoruyacaqdır. Balqabaq isə beyni qidalandırır, düşüncəni artırır. Mərziməyə 70 Peyğəmbər dua edib. Doğuşdan sonra qadın xurma yesə uşağı sakit olar. Həzrət İsa'nın doğumunda Həzrət Məryəm xurma yedi. Daha yaxşısı olsaydı, Allah Taala onu verərdi. Qurudulmuş xurma zəhərə qarşı şəfadır. Köbələk suyu közə şəfadır. Əncir sandının qarşısını alır. Çörək otuna davam edin. Çünki onda ölümdən başqa hər dərdə şəfa var. Rəsulullah rahatsız olanda bir ovuc çörək otunu ağzına qoyub ballı su içərdi. Zəmzəm və çörək otu hər dərdə şəfadır.